rayonumuzda 5 baytarlıq məntəqəsini əhatə edən 6 inzibati ərazi dairəsində 17 kənddə həmin tədbir aparılmağa başlamışdır. Eyni zamanda hörmətli nazirimizin təşəbbüsü ilə nodulya dermatit xəstəliyinə qarşı vaksin gətirilmiş və rayonumuzda malqara arasında nodulya dermatit xəstəliyinə qarşı profilaktik peyvəndləmə işlərinə başlanılmışdır. Yaxın 2 gün ərzində həmin tədbirin də həyata keçirilib başa çatdırılmasına nail olacağıq.